Salam, Ön və Xəbərlər buraxılışı Azərbaycan dilində efirdədir. Studiyada sizlər üçün Səmə Əsənova çalışır. Gürcüstanda yeni növ koronavirusa daha bir yoluxma halı təsdiqlənib. Bu barədə xəstəliklər nəzarəti üzrə Milli Mərkəzin rəhbəri Amiran Qamqrelidze jurnalistlərə məlumat verib. Qamqrelidzenin də qeyd etdiyi kimi virusa yoluxan şəxs Gürcüstan vətəndaşıdır və o bazar günü İtaliyadan ölkəyə daxil olub. Bugünə olan məlumatlara əsasən Gürcüstanda 4 koronavirusa yoluxma halı qeyd alınıb. Onlardan ikisinin İrana, ikisinin isə İtaliyaya səyahət tarixçəsi var. Qamqrelidzenin sözlərinə əsasən virusa yoluxmuşlardan 3-ünün vəziyyəti qənaət bəxş edicidir, 4-üncünün vəziyyəti isə digərlərlə müqayisə de dikkate layıktır. Ölkədə koronavirusun yayılması riskini azaltmaq üçün Başnazir konkret qurumlara əlaqələndirilmiş şəkildə fəaliyyət göstərməyə çağırır. Hökumət başçısı Nazirlər Kabinetinin iclasında sərhədçilərə və gömrük işçilərinə xüsusi minnətdarlığını bildirib. Görgü Qaxaryanın sözlərinə görə koronavirusun iqtisadi artıma minimal təsir göstərməsini təmin etmək üçün hər şey edilməlidir. Koronavirusun dünya iqtisadiyyatına hansı təsiri var? Avropanın Yenidən Qurma və İnkişaf Bankının birinci vitse-prezidenti və Georgi Qaxaryanın görüşündə müzakirə etdikləri məsələlərdən biri də bu olub. Avropa Yenidən Qurma və İnkişaf Bankının nümayəndəsi ölkənin iqtisadi artım göstəricilərini müsbət qiymətləndirərək Gürcüstan tərəfindən əldə olunan tərəqqini heyrətamiz adlandırıb. Görüşdə söhbət elektrik örtücü xətlərinin hazırlanması da daxil olmaqla energetika sahəsində icra olunan layihələrdən düşüb. Qeyd olunub ki, Gürcüstanın ayı bütün mühüm tərəfdaşları bank gələcəkdə də ölkədə mühüm layihələrin həyata keçirilməsini dəstəkləyəcək. İtaliya ilə birbaşa uçuşlar ləğv olunacaq mı? Gürcüstan hökuməti məsələ ilə bağlı müzakirə aparır, lakin qərar hələlik verilməyib. Hökumətin bugünkü iclasında həmçinin qeyd olunub ki, koronavirusun iqtisadi inkişafa minimal təsir göstərməsi üçün hər şey edilməlidir. Başnazirin tapşırığı ilə İqtisadiyyat Naziri yaxın günlərdə turizm sektorunda işlə təmin olunanlarla görüşəcək. Gürcüstan hökuməti bağlanılmış İran-Azərbaycan sərhədindəki Gürcüstan vətəndaşlarını ölkəyə gətirib. Onlar karantindədirlər. Proses protokola uyğun olaraq müvafiq nəqliyyatlə həyata keçirilib. Xarici İşlər Nazirinin müavininin sözlərinə əsasən vətəndaşları Gürcüstan sərhədinə fövqəladə halların idarə olunması xidmətinin koordinasiya və təxirəsalınmaz yardım mərkəzinin əməkdaşları qarşılayıblar. Xəstəliklər nəzarəti üzrə mərkəzin rəhbərinin sözlərinə əsasən koronavirus infeksiyasının sonradan yayılmasının qarşısının alınması məqsədi ilə müxtəlif qurumlar üçün rekomendasiyaların verilməsi davam etdirilir. Öz təcrüddə olan şəxslər üçün də məsləhətlər hazırlanıb. Rekomendasiyalara əsasən infeksiyanın yayılması riskinin yüksək olduğu ölkələrdən geri qayıdan şəxslər ictimai yerlərə çıxmaqda təmkinli davranmalıdırlar. Bununla yanaşı karantin və ya öz təcrüddə olan şəxslərin buraxdıqları iş saatının tam kompensasiya olunmasına da qərar verilib. Əsas tövsiyə isə şəxsi gigiyena normalarına riayət olması olaraq qalır. Tbilisi Beynəlxalq Hava Limanında təhlükəsizlik məqsədi ilə sərnişinlərin yoxlanılması davam etdirilir. Həkimlər koronavirusun yayılması riskinin yüksək olduğu ölkələrdən Gürcüstana daxil olan sərnişinləri yoxlayırlar. Şübhəli simptomların qeydə alınacağı halda isə sərnişinləri gözləmə zal əvəzinə sahə çadırlarına yerləşdirirlər. Kutaisi Beynəlxalq Hava Limanında da nəzarət tətbiq olunub. Hava limanında dünən İtaliyadan gələn sərnişinləri yoxlayıblar. Onlarda virus əlamətləri qeydə alınmayıb və müvafiq olaraq klinikaya heç kim yerləşdirilməyib. Hökumət və müxalifət arasında seçki sisteminə dair razılaşmanın əldə olunub-olunmayacağı bu vəhdədək bilinmir. Hakim partiyanın üzvlərinin sözlərinə əsasən müxalifətin keçmişdəki ən ağır cinayətlərə və seçkilərin saxtalaşdırılmasına görə məsuliyyət daşıyan hissəsi dialoqu pozmağa çalışır. Aparentlərin qiymətləndirmələrinə gəldikdə isə müxalifətin bir hissəsi dialoqun davam etdirilməsinin zəruriyyətinə işarə edir. Bir hissəsi isə partiya yoldaşlarının sərbəst buraxılmasını tələb edir. Parlament əksəriyyətindən bildirilir ki, 40%-dən az dəstək görən partiya hökumət qura bilməyəcək. Giguqlava seçki dəyişiklikləri ilə bağlı davam edən danışıqlara reaksiya verir. Sosial şəbəkədə yayımlanan açıqlamada keçmiş meri bildirir ki, onun həbsdən azadlığa buraxılması məsələsinin proporsional seçki sisteminin qəbuluna maneəçilik törətməsini istəmir. O, müxalifət partiyalarının birliyi qorumağa və proporsional sistemin qəbul olması üçün əlindən gələni etməyə çağırır. Giguqlavanın açıqlamasına müxalifət partiyaları və hakim partiyanın liderləri artıq reaksiya veriblər.
İşlə təmin olmuş vətəndaşların aylıq pensiya əmanətlərinin böyük bir hissəsi bankların depozitinə qoyulub. Bu, bir il bundan əvvəl yaradılmış agentliyin bank sektoruna qoyduğu ilk böyük sərmayədir. Qərar bankların növbəti 5 il ərzində bu məbləğdən istifadə edə bilmələrini, əvəzində isə vətəndaşların pensiya əmanətlərinə illik 15% ödəmələri nəzərdə tutur ki, bu da gələcək pensionerlərin əmanətlərini əhəmiyyətli dərəcədə artıracaq. 2019-cu ildən fəaliyyətə başladılmış pensiya islahatına əsasən 40 yaşadakı işlə təmin olunmuş şəxslər agentliyi maaşlarının 2%-ni köçürür, geridə qalan 2-2% isə dövlət və işlə təmin edən ödəyir. Hazırda agentlikdə 620 milyon lari yığılıb ki, bu da məbləğdən 560 milyonu bankların depozitinə qoyulub. Muhammed tərəfindən hazırlanmış süjet izləyək. 560 milyon lari pensiya agentliyi işçilərin əmanətlərinin yığılmasına başlanılmasının bir illiyində ilk dəfə uzun müddətli investisiya qoyub. Agentlik qanun ilə tanınmış səlahiyyətlər çərçivəsində məbləği yüksək reytingli Gürcü Kommersiya banklarının depozit sertifikatlarına qoyub. Bu da qiymətli kağızlar ilə eynidir. İnvestisiya olduqca yüksək faizlə qoyulub və illik faiz dərəcəsi 15%-i təşkil edir. İnvestisiya müddəti isə 5 ildir. Sözü gedən sərmayə 5 illik investisiya müddətinin sonunda pensiya sxemində iştirak edənlərə demək olar ki, 2 qat artmış şəkildə qayıdacaq. Pensiya agentliyinin milyonlarla larini hansı maliyyə qurumunun depozit sertifikatlarına qoyması bu mərhələdə bilinmir. Lakin Muambenin sahib olduğu məlumata əsasən sözü gedən sxem ilə Gürcüstanda fəaliyyət göstərən 15 kommersiya bankından onu maraqlanıb. Banklar Birliyinin prezidentinin sözlərinə əsasən bu günədək maliyyə sektoru Lari də uzun müddətli resursları Milli Bankın vasitəsilə əldə edirdi. İndi isə kommersiya sektorunu portfel girov qoymadan maliyyə resursu ilə təmin edən yeni alternativ mənbə pensiya agentliyi mövcuddur. Hazırda maliyyə qurumlarını uzun müddətli resursla təmin edə biləcək olan alternativ mənbə yaranıb. Bu isə uzun müddətli məhsullar təqdim edərkən sadəcə Milli Bankdan asılı olan məhsulların olmamasının və təmiz bazar faiz dərəcəsi ilə bu və ya digər məhsulun formalaşmasının ilkin şərtlərindən olacaq. Rəsmi məlumatlara əsasən pensiya töhfələrinin həcmi 620 milyon lariyə çatır. Pensiya yığımı sistemində sayları 990 mini təşkil edən işlə təmin olunmuş şəxslər, eləcə də öz-özünə işləyən işçilər qeydiyyatdan keçirilib. Pensiya agentliyi isə investisiya bazarını necə şaxələndiriləcəyini nəzərdə tutan və hələ də təsdiqlənməmiş investisiya siyasəti sənədi olmadan fonda yığılmış vəsaiti investisiya kimi qoymağa başlayıb. Bununla belə agentliyin bu vaxtadakı nə rəhbəri, nə də sərmayə məmuru var. Müvafiq olaraq böyük sərmayələrin qoyulması da daxil olmaqla bütün qərarlar müvəqqəti təyin olunan şəxslər tərəfindən qəbul edilir. Bundan irəli gələrək mütəxəssislər hesab edirlər ki, insanların ləyaqətli qocalıq yaşamasına görə cavabdehlik daşıyan qurum öz fəaliyyətinə daha məsuliyyətli yanaşmalıdır. Lakin kommersiya banklarına işçilərin əmanətlərinin sərmayə kimi qoyulmasını mütəxəssislər müsbət qiymətləndirirlər və bildirirlər ki, bu gün bu sektor ən etibarlıdır. Faiz dərəcəsi bazar qiymətindən də yüksəkdir. Bu səbəblə bu barədə heç bir iradım yoxdur. Çünki bu deməkdir ki, əmanətlərimizdən əldə olunan xeyir olduqca yüksək olacaq. Bir dəfəlik qərar verilənədək agentliyin əsas fiqurlarından birinin bir aylıqla təyin olunması, düşünürəm ki, prosesin daha yaxşı təşkil olunmasından xəbər verir ki, bu da öz növbəsində pensiya agentliyinin fəaliyyətinə etimadın artırılması üçün vacibdir. Pensiya agentliyi 2019-cu ilin yanvar ayından etibarən əmanətləri yığmağa başlayıb. 40 yaşadək bütün işçilər sistemə mexaniki olaraq daxil olur. Agentliyin fonduna işçilər, işə götürənlər və dövlət pensiya töhfəsi olaraq 2-2% olaraq daxil edirlər. Sistemdə iştirak edən insanlar yığılmış məbləğdən pensiyaya çıxdıqdan sonra istifadə edə biləcəklər. Zuraba Deyişvili barəsində İberia teleşirkətinin bağlanılması və yayımçılıq lisenziyasının zorla alınması işi ilə bağlı 1 il 6 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Sabiq baş prokuroru şəhər məhkəməsi təqsirli bilib. Adeyşvilinin keçmiş müavini Georgi Latsabidzeyə gəlincə isə ona qarşı 40 milyon larilik cərimə tətbiq olunub. Zuraba Deyişviliyə qarşı həbs cəzası ilə yanaşı əlavə cəza olaraq 2-3 il müddətinə vəzifə tutma hüququndan məhrum edilmə cəzası tətbiq olunub. Onların hər ikisi 2004-2007 7-ci illərdə İberia teleşirkətinin sahibini lisenziyadan imtina etmək üçün məcbur etməkdə ittiham olunurlar ki, bu da vəzifə səlahiyyətlərinin aşılması deməkdir və Cinayət Məcəlləsinin 330-cu maddəsi nəzərdə tutulub.
İşğal xətti yaxınlığında növbəti qaçırılma faktı. Rus hərbiçiləri Beşureti kəndindən orta yaşlı qadını yaxalayıblar. Dövlət Təhlükəsizlik Xidməti faktı təsdiqləyib. Onların verdiyi məlumata əsasən qaynar xətt aktivləşdirilib. Avropa Birliyinin müşahidəçiliyi kimi siyasi məlumatlandırılıb və onun sərbəst buraxılması istiqamətində işlər aparılır. Səhiyyə Naziri Katerinetik Aradze İranın səfirlə görüşüb. Tərəflər koronavirüslə bağlı məsələləri müzakirə ediblər. İran tərəfi Gürcistanda həyata keçirilmiş profilaktik tədbirlər ilə maraqlanıb. Söhbət virus səbəbindən sərhədin bağlanmasının səbəb olduğu problemlərdən də düşüb. Görüşdə region miqyasında virusa qarşı birgə mübarizə istiqamətində əhəmiyyətli addım olacaq olan ministerialın keçirilməsi ideyası da səsləndirilib. Daxili İşlər Nazirliyinin xidmət agentliyində intensiv rejimdə dezinfeksiya işləri icra olunur. Xidmət agentliyinin ölkə miqyasındakı bütün strukturu vahidlərində xüsusi məhlullarla dezinfeksiya işləri aparılıb. Onlar arasında xidmət zalları və operatorların masaları da var. Sürücülük vəsiqəsi imtahanının verilməsi üçün istifadə olunan avtomobillərdə xüsusi məhlullar vasitəsilə dezinfeksiya olunub. Bundan əlavə vətəndaşların qəbul zalında yerləşdirilmiş avadanlıq və ləvazimat gündə bir neçə dəfə təmizlənir. Bugün sizə çatdıracaqlarımız bu qədər. Sağ olun, salamat qalın.